Səhər və axşamınız xeyir olsun. Hər birinizə xoş gəltdik. Telegram kanalında paylaşdığımız 2 sual var idi. Həmin sualların izahını vermək istəyirəm. İzah etməmişdən öncə qeyd etdim ki, filoloqlar üçün yeni qruplarımız açılır. Dəstlərə qoşulmaq istəyənlər burada qeyd olunan nömrəyə əlaqə saxlaya bilər. Çox yaxın günlərdə inşallah ki, dərsə başlamış olacağıq. Demək, ki, aşağıda verilən fikirlərdən doğru olanını müəyyən edin. Ə, idi mish isə hissəciklər sözün kökünə və ya başlanğıc formasına artırıla bilər. Bu sualın elə doğru cavabı olacaq A variantı. Digər variantlar doğru cavab deyil. Niyə? Az sonra buna gələrək bu qalsın. Sözdə olan sait səslərin sayı ilə hecaların sayı daima bərabər olur. Baxın, biz adətən qaydalardan öyrənmişik. Deyirik ki, sözdə olan saitlərin sayı hecaların sayına bərabərdir. Demirik ki, sait səslərin sayı hecaların E, sayına bərabər olmuş olur. Orda hecalar və saitlər arasındakı münasibət e, müəyyən ediləndə hecanın yazılış əsasında e, tapılması var. Həmin o saitlərlə hecalar bərabər olur deyəndə də yazılışdakı saitlər nəzərdə tutulmuş olur. Məsələn, yazaq bura bir cəmaət sözünü. Cəmaət sözünün yazılışında 3 dənə sait işlənibdi. Düzdürmü? 3 sait yazılışda var deyə biz buna 3 hecalı söz demiş oluruq. Əgər Bizə burada səs deyirsə, baxın sözdə olan sait səslərin sayı deyirsə. Cəmaat sözünün tərkibi olur necə? Demək, a-nın biri düşür, cəmaat şəklində uzanma olur. Neçə sait səsi var? 2 sait səsi var. İndi biz deyə bilərikmi ki, cəmaat sözündə olan sait səslərin sayı qədər hecalar var? Təbii ki, deyə bilmərik, çünki yanlış olmuş olacaq. Ona görə b-ni qoydum qırağa. Şəxsiz fel ilə işlənən cümlənin xəbəri ismi xəbər ola bilməz. Düzdür, şəxsiz fel cümlədə işlənəndə, amma necə işlənəndə? Şəxsiz fel cümlənin xəbəri olarsa, o zaman həmin cümlənin xəbəri nə olur? İsmi xəbər yox, feili xəbər olmuş olur. Baxın, burada diqqət edəcəyimiz önəmi nöqtə şəxsiz fel ilə işlənən cümlədir. Deməli, şəxsiz fel cümlənin xəbərində işlənərsə, belə bir məqam demir. Məsələn, məşhur şəxsiz fellərdən hansı var? Baxılmaq sözü var. Bilirik ki, baxılmaq şahssız verlişdənən sözdür. Niyə? Çünki işləndiyi cümlədə, yəni şahssız feili tapmanın ən rahat qaydalarından biri nədir? Cümləni həmin o sözü xəbər kimi işlətməkdir. Məsələn, deyirəm sənədlərə baxıldı. Biz bunu mübtəda qoya bilməyəcəyik. Yəni kim, nə, hara sualına cavab verən bir söz bərpədə bilmirik deyə, o zaman artıq həmin feil şahssız feil olmuş olur. Daha sonra, indi şahssız verlişlədək cümlədə yazaq. Məsələn, sənədlərə sənədlərə baxılanda Mən də orada idim. Hal-hazırda bu cümlədə nə işlətmişik? Şahssız fel işlətmişik. Hansı da şahssız fel? Baxılan da sözü. Şahssız fel işlənən cümlənin xəbəri nə oldu? İsmi xəbər ilə, yerlik halda olan yer zərfi ilə ifadə olunmuş oldu. Demək ki, şahssız fel cümlədə işlənəndə cümlənin xəbəri ismi xəbər ola bilər. E, bu tip suallarda mümkün qədər geniş aspektdən baxmaq lazımdır. Bu getdi. Frazeoloji birləşmələr ismi xəbərini ifadə vasitəsi ola bilməz. Yanlışdır. Frazeoloji birləşmələr ismi xəbərin ifadə vasitəsi olar, amma necə olar? Biz bilirik ki, frazemlər əsasən cümlədə feyli xəbər kimi çıxış edə bilmiş olur. Niyə? Çünki əsasən feilin təsriflənən formalarında işlənir. Əgər frazeoloji birləşməyə məsdərin və ya feili sifətin şəkilçisini qoşub xəbər kimi işlədərsə, o zaman ismi xəbər olmuş olacaq. Məsələn, deyək ki, onun səhvi söz verməyidir. Demək, söz verməyidir. Aha. Onun səfi söz verməkdir. Baxın, bu cümlədə nədir? Söz verməyidir. Nə? Onun səfi. Söz vermək nədir? Frazeoloji birləşmədir. Burda nə işlənibdi? Məsəl şəkilçisi işlənibdi. Və biz bilirik ki, məsəl şəkilçisi işləndiyinə görə biz buna feyli xəbər yox, ismin xəbər deməliyik. İsmin xəbər kimi frazeoloji birləşmə işləna bilirdi. Demək, deyəndə qoydu qarağa ol şəkilçisi qəbul edən söz mütləq quruluşca düzəltmə olmalıdır. Bu da tamamilə yanlış bir fikirdir. Mütləqiyyət anlayışı yoxdur. Məsələn, götürək təklif etmək sözünə Ə, təklif edildi. Mən buna ıl şəkilçisi qoşdum. Mürəkkəb sözün üzərinə leksik şəkilçisi qoşanda sözün quruluşu dəyişmiş olmur. Demək bu yenə mürəkkəb olaraq qaldı və bizim bu sualda doğru cavabımız olacaq. A variantı. Yaxşı, niyə A variantı olmuş olacaq? Axı biz adətən öyrənmişik ki, idi kimi hissəciklər feillərin ya kökünə, daha doğrusu, nə kökünə, nə də başlanğıc formasına qoşula bilməz. Baxın, sualın şərtində, daha doğrusu, variantda bizə nə deyir? Bizə deyir ki, hissəciklər sözün birmənalı şəkildə feilləri aid eləmir. Hissəciklər feillərdə, düzdür, təsriflənən feillərdə nə kökən də başlanğıc formasına artırıla bilməz. Amma adlarda kökə və başlanğıca qoşula bilər. Məsələn deyirəm ki, kitab maraqlı idi. Kitab maraqlı idi. Deyək bu e, kitab idi və ya imiş və sair, fərqi yoxdur. Bax fikir verdisə, istəcikləri biz adlarla işlədəndə onun birbaşa kökünə və ya başlanğıc formasına hissəciyi qoşa bilərik və belə bir məqam mümkündür. Ona görə cavab olacaq bu sualda A variantı. Daha sonra e, digər suala keçsədələr. Verilən fikirlərdən biri doğru və ya yanlış olma baxımından digərlərindən fərqlənir. Bu tip suallarda necə olur? Ya 4 variant doğru olur, biri yanlış olur. Ya 4 variant ə demək yanlış olur biri doğru. Yəni tərsinə bir məqam var da. Öncə baxacaqsan bütün variantları sən müəyyənləşdirməyə çalışacaqsan. Görün hansı doğrudur, hansı düzdür. Bir variantın kənarda qalmış olacaq. Baxaq variantlara. Məchul və qadiş növdə olan feillərin kökü adlar ola bilməz. Yanlışdır. Nə olmur ki? Məsələn, deyək ki, bağça sulandı. Bağça sulandı. Yəni su varıldı mənasında nə edirik? Biz sulandı sözünü parçalayırıq. Sözün kökü olur su sulamaq sulanmaq dı da qrammatik olmuş oldu. Bağca e, bağban tərəfindən sulandı. Məhcul növdə olan sözdür. Sözün kökünədir. Su ismidir. Bizim üçün əhəmiyyətli olan felin qrammatik məna növlərini tapanda sözün kökü deyil. Əgər sözdə birdən artıq şəkilçi varsa, yəni bir şəkilçi yoxdursa, 2, 3 leksik şəkilçi varsa, o zaman sözün kökündə adlar çıxış edə bilər. Biz o zaman artıq nəyə baxmalıyıq? Düzəlməyə baxmalıyıq ki, feildən düzəlsin. O zaman bizim üçün kök əhəmiyyətli deyil. Düzəlmə daha çox əhəmiyyətli olmuş olur. Demək ki, bu yanlış fikirdir. Gəlin sözündə vurğu birinci hecəyə düşəndə həm isim, həm də feil kimi düşünülə bilər. Bəli, bu söz bu formada düşünülə bilər. Əgər biz gəlin sözünü feilnə məşəkkilə işlətsək, məsələn bir cümlə yazaq bura. Deyirəm ki, bura gəlin. Bu zaman vurğu birə düşmüş olur və o olur feil. Bir də məsəl üçün xitab kimi işlətsək, e, deyirəm gəlin çay ver. Qayınana oturubdur, gəlinlən çay istəyir. Deyir gəlin çay ver. Vuruğa düşəcək, birə düşəcək. Demək, vuruğu birə düşəndə həm fel kimi düşünə bildin, həm də xitab kimi düşünə bildin. Demə bu nə olacaq? Bu doğru fikir olmuş olacaq. Yeməlidir sözü iki müxtəlif nxissə kimi düşünülə bilər. Yeməlidir sözü iki müxtəlif nxissəsi ola bilməz. Niyə? Orda mənalı şəkilçisi var. Mənalı şəkilçisi sən bunu ya feli sifət kimi şədələ bilərsən, ya da feilin vacib şəkil kimi şədələ bilərsən. Məsələn, alma yeməlidir. Necədir? Dadlıdır mənasında. Bir də almanı yeməlidir. Nə etməlidir? Feilin vacib şəklində. Yəni bu iki nxissəsi kimi düşünə bilməz. Desəydi ki, iki müxtəlif deyək ə e, feil kimi düşünülə bilər, həm təsirləndən, həm təsirlənməyən kimi düşünülə bilər vəsail onları götürə bilərdim. Bu yanlış. Alın sözünün anonimliyi yoxdur, yanlışdır. Alın sözünün 3 dənə müxtəlif məqamı var e, və alın sözü həm omonim, həm də homoqraf kimi iştirak edə biləcək sözdür. Demək, al sözün kökü in leksik, alın birbaşa sözün kökü Al sözün kökü onqramatik. Baxın, bu variant məhsul növdə olan alındı felidir. Məsələn, evə ərzaq alındı. Bu zaman al sözün kökü onleksik olmuş olur və başnağısı alındı. İnsanın alını, yenə başlanğıc forması alındı. Demək, ki, bunlar bir-birinə münasibətli olacaq, nə? Omonim olmuş olacaq. Amma 3-cü yazdığımız alın isə vurğuya görə dəyişir. Məsələn, bunları bu gün alın. Vurğu birə düşür və amoqraf Demək, hər hansısa bir sözün üç müxtəlif mənası olarsa və o mənaların ikisi bir-birini əmoqramı təşkil edə bilərsə, vurğuya görə dəyişmə ayrılıqda ollanan amoqraftır. Ümumilikdə bu söz amoqrafta bilməsin. Demək, bu necə oldu? Yanlış fikir olmuş oldu. Daha sonra sıra sayı işlənmiş cümlədə düzəltmə sıra sayı mütləq işlənib yanlışdır. Məsələn, yazıram 15-ci A 15-ci sıra saydı, amma burada nə var? 15. 2 dənə söz var. 2 dənə sözə. Ümumiyyətcə 2 söz birləşsə nə yarandırdı? Mürəkkəb söz. Mürəkkəb sözün üzərinə leksik şəkilçisi qoşanda quruluş dəyişirdimi? Xeyr, dəyişmirdi. Demək bu da yanlışdır. Cavab olacaq burada nə? Demək A-dır, C-dir, D-dir, E-dir. Yanlışdır. B variantı isə doğrudur. Bu sualımızın doğru cavabı olacaq B variantı. Ümumi izahımız bu qədər. Hansı məqamda qalan da qalan bir məqam olsa, yenidən müzakirə edərik. Салон.